Hər vaxtınız xeyir olsun. Kanal 13 Neftində xəbərlər izləyirsiniz. Ölkədə və dünyada baş verən ən son olaylardan anında xəbər tutmaq istəyirsinizsə, kanalımıza abunə olmağı və videoların daha çox insana çatması üçün bəyənib paylaşmağı unutmayın. Əli Kərimlinin daha bir can güdəni həbs olundu. Xalq Cəbhəsi Partiyası cinayət işinin saxtalaşdırıldığını və Cangüdəni Səid Məmmədzadənin təqibinin siyasi motivli olduğunu bəyan etdi. Bir neçə gün əvvəl saxlanılmış Xalq Cəbhəsi Partiyasının üzvü Səid Məmmədzadə bıçaqla xəsarət yetirməkdə ittiham olunur. Bu barədə saxlanılan şəxsin evinə zəng edən Xətai rayon polis dairəsinin əməkdaşı onun anasına bildirib. Daxili İşlər Nazirliyinin mətbuat katibi Ehsan Zahidov açıqlamasında Səid Məmmədzadənin öz maşın yuma yerində vətəndaşa bıçaq xəsarətləri yetirməkdə ittiham olunduğunu bildirdi. Daxili İşlər Nazirliyinin nümayəndəsinin iddiasına görə Məmmədzadə əvvəllər insan oğurluğuna görə, ikinci dəfə isə soyğunçuluğa görə məhkum edilib. Hazırda ona qarşı 221.3-cü maddə ilə xuliqanlıq ittihamı irəli sürülüb. O məhkəmə qərarı ilə 3 ay müddətində həbs edilib. Xalq Cəbhəsi Partiyası isə cinayət işinin saxtalaşdırıldığını və Məmmədzadənin təqibinin siyasi motivli olduğunu bəyan etdi. Xatırladaq ki, Səid Məmmədzadə ictimai tədbirlərdə Azərbaycan Xalq Cəbhəsi Partiyası lideri Əli Kərimlinin can güdənlərindən biri olub. Partiya onun təqib olunmasının səbəbinin də elə məhz bu olduğunu iddia edir. Hazırda Almanya'da siyasi mühacir həyatı yaşayan Qabil Məmmədovun həbs edilərək Azərbaycana ekstradisiya olunması üçün işlərə başlanıldı. Baş prokurorluqdan verilən məlumata görə Məmmədov Qabil Əmrahoğlunun əvvəllər konkret cinayət əməllərinə görə məhkum olmuş həmfikirləri və havadarları ilə qabaqçadan əlbir olduğu qrupda gizli təşkilatlanıb. Azərbaycanda ictimai təhlükəsizliyi pozmaq, əhali arasında vahimə yaratmaq, dövlət hakimiyyət orqanları tərəfindən qərar qəbul edilməsinə təsir göstərmək məqsədi ilə terror aktları törətmək üçün 2019-cu ildə sosial şəbəkələr vasitəsilə yayımladığı çoxsaylı video çıxışlarında özünə tərəfdar bildiyi və dəstək verəcəklərini güman etdiyi həmfikirlərinə müraciət edərək silahlanıb. Mümkün kütləvi aksiyaların gedişində Azərbaycan Respublikasının hakimiyyət orqanlarının yüksək vəzifəli şəxslərini, o cümlədən ictimai əsayişi qoruyan polis əməkdaşlarını qətlə yetirmək, onların evlərini yandırmaqla terrorçuluğun törədilməsinə yönələn açıq çağırışlar etməsinə əsaslı şübhələr müəyyən edilib. Göstərilən maddələrlə əlaqədar hazırda barəsində məhkəmə tərəfindən həbs qəti imkan tədbiri seçilməklə axtarışda olan Qabil Məmmədova Cinayət Məcəlləsinin müvafiq maddələri ilə ittiham elan olunmaqla onun Azərbaycan Respublikasına ekstradisiyası üzrə müvafiq hüquqi prosedurlar həyata keçirilir. Sədarət Ticarət Mərkəzində icarədarlar etiraz etdi. Buna səbəb isə rəhbərliyin icarədarlardan pul tələb etməsi oldu. Sədarət Ticarət Mərkəzində icarədarlar rəhbərlikdən narazıdırlar. Belə ki, icarədarlar verdiyi açıqlamalarda pandemiya dövründə ticarət mərkəzinin fəaliyyətini dayandırdığını, sədarət rəhbərliyinin isə birinci ay onlardan pul almadığını qeyd etdilər. Ancaq indi rəhbərlik ikinci ayın pulunu verin deyə icarədarları sıxışdırmağa başlayıb. Artıq 2 aydır ki, ticarət mərkəzi fəaliyyət göstərmir. Nazirlər Kabineti yanında operativ qərargah xüsusi karantin rejimi ilə bağlı bəzi qadağaları götürsə də, ticarət mərkəzlərinin fəaliyyətini icazə verməyib. Qadağanın nə vaxt götürüləcəyi isə bəlli deyil. Bəs hansı əsasla sədarət rəhbərliyi icarədarlardan icra haqqı tələb edir? Məsələ ilə bağlı Sədarət Ticarət Mərkəzinin mətbuat xidmətinin rəhbəri Kəmaləddin Qədimov açıqlama verdi. Açıqlaması zamanı icarədarlardan pul tələb olunmadığını bildirdi. Sonda isə Kəmaləddin Qədimov operativ qərargahına qərar versə, ona uyğun da addımlar atılacağını vurğuladı. Bugün Azad Azərbaycan Teleradio və Yayım şirkətinin 2 əməkdaşında koronavirusa yoluxma faktı müəyyən edildi. Məsələ ilə bağlı daha ətraflı məlumatı isə şirkətin icraçı direktoru İsmail Həsanov verdi. Əməkdaşımız hərarəti olduğu üçün həkimə müraciət edib. Bu zaman ondan test götürülüb. Testin ilkin nəticəsi isə pozitiv çıxıb. Bu sözləri Azad Azərbaycanın icraçı direktoru İsmail Həsanov kanalın xəbərlər departamentinin müxbiri Mahmud Rövşənoğlunun koronavirusa yoluxması ilə bağlı verdiyi açıqlamasını da səsləndirib. İsmail Həsanov jurnalistlərin hazırda karantin şəraitində olduğunu, səhhətlərində hər hansı bir ağırlaşma olmadığını bildirdi. İsmail Həsanov həmçinin Azad Azərbaycan şirkətində əməkdaşların sosial izolyasiya qaydalarını əməl olunmasına diqqət etdiklərini və pandemiya dövründə mütəmadi olaraq dezinfeksiya işlərinin aparıldığını da qeyd etdi.
Azərbaycanda saxlanılan qanunsuz miqrantların sayı açıqlandı. Belə ki, qanunsuz miqrantların saxlanma mərkəzində 42 nəfər məskunlaşır. Dövlət Miqrasiya Xidmətinin rəisi 3-cü dərəcəli Dövlət Miqrasiya Xidməti müşaviri Vüsal Hüseynov pandemiya dövründə Dövlət Miqrasiya Xidmətinin fəaliyyəti və ölkəmizdə olan əcnəbilərə göstərilən xidmətlərlə bağlı keçirdiyi mətbuat konfransında mərkəzin nisbətən qapalı olmasının təmin edildiyini, saxlanılan 42 nəfərin isə saxlanma şəraitinin yüksək səviyyədə olduğunu bildirdi. Vüsal Hüseynov qeyd edib ki, Dövlət Miqrasiya Xidmətinin əsas fəaliyyət istiqamətlərinin biri də ölkəmizdə qaçqın statusu olan əcnəbilərin müraciətinə baxmaq və statusun verilməsi barədə qərar verməkdir. Buraxılış kursunda təhsil alan tələbənin heç bir fəndən kəsri yoxdursa, bütün fənlərdən kredit qazanıbsa, yekun attestasiyadan da keçmiş sayılacaq. Təhsil Nazirliyinin sektor müdürü Yaşar Ömərov qeyd etdi ki, əgər tələbə ona verilən orta müvəffəqiyyət göstəricisindən razı deyilsə, ona dövlət imtahanı vermək imkanı yaradılacaq. Tələbə buraxılış işini orta müvəffəqiyyət göstərici qiymətinin yazılması ilə razı deyilsə, bu onu qane etmirsə, tələbə buraxılış işinin müdafiəsində də iştirak edə biləcək. Sonda isə Yaşar Ömərov müəyyən ixtisaslarda yekun attestasiyanın hər iki formada aparıldığını, bunun isə tələbənin göstəricilərindən asılı olduğunu bildirdi. Tələbə buraxılış işini hazırlamalı və ali təhsil müəssisəsinə təqdim etməlidir. Bu müəyyən qədər vaxt tələb edir. 6-7 həftə, bəlkə də uzun müddət hazırlaşırlar. Buraxılış işini elektron və kağız daşıyıcı ilə təqdim etmək tələbəyə orta müvəffəqiyyət göstərici qiymətinin yazılması nəzərdə tutulur, deyə Yaşar Ömərov qeyd etdi. Sağ olun, daim yenilənən kanalımızı izləməyi unutmayın.